Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Ermənlər şokda. Zavod Bakının nəzarətinə keçdi. Hadrut rayonunun Tox kəndində yerləşən Kafora şarab istehsalı zavodu Bakının nəzarətinə keçib. Sonxəbər.az xəbər verir ki, bu barədə Sputnik Armeniya, Ermənistanın Milli Şarab Mərkəzinin prezidenti Avaq Arutyunyan məlumat verib. O bildirib ki, üzüm bağları və şarabla dolu səlləklər olan Emladxana tam şəkildə Azərbaycanın mülkiyyətinə keçib. İlkin məlumatlara görə, istehsalçıya dəyən ziyanın miqdarı 1 milyon dollardan çoxdur. Arutyunyan qeyd edib ki, indi hamı şokdadır. Şərab istehsalçıları birləşməyi və Qarabağ şərab dükanını bərpa etməyi planlaşdırırlar. İstehsal 2002-ci ildə, ilk qablaşdırma 2010-cu ildə başlayıb. Şərabın adı 17-ci əsrdə Dizəpayt dağında İnşa edilmiş Kataro manastırının adını daşıyır. Şərab Xvdogini üzmündən hazırlanıb. Saxlama üçün Dağlı Qarabağda bitən palladdan hazırlanan çəlləklərdən istifadə edilib.